Azərbaycan Pakistanla iqtisadi əməkdaşlığını genişləndirir. Bununla əlaqədar Azərbaycan Pakistan birgə komissiyasının yekun iclası baş tutub və protokol imzalanıb. Açılış nitqi ilə çıxış edən Müdafiə sənayesi naziri Məddət Quliyev xalqlarımız və dövlətlərimiz arasındakı əlaqələrdən bəhs edib. Nazir 44 günlük Vətən müharibəsi dövründə Pakistanın Azərbaycanın ədalətli mövqeyinə verdiyi davamlı siyasi mənəvi dəstəyi və qardaş mövqeyə görə bir daha minnətdarlığını bildirərək, Azərbaycan xalqının bunu yüksək qiymətləndirdiyini vurğuluyor. Ticarət, enerji, nəqliyyat, turizm, təhsil və hərbi texniki sahələrdə daxil olmaqla, əməkdaşlıq münasibətlərinin bütün sahələr üzrə genişləndirilməsinin əhəmiyyətini vurğulayan nazir, ölkələrimizin həm iki tərəfli müstəvidə həm də beynəlxalq təşkilatlarda daim bir-birini dəstəklədiyini xüsusi qeyd edib. Xeyirli müsbət işlər aparılıbdı. Artıq yol xəritəsi hazırlanır. Əminəm ki bütün göstərilən istiqamətlərdə bizdə uğurlu işlər davam edəcək. Xanım Zobayda Cəlal Səfərdən məmnunluğunu bildirərək Azərbaycan-Pakistan hökumətləri arası birgə əməkdaşlıq komissiyasının 7-ci iclasının əlaqələrimizi möhkəmlənməsi işinə töhfə verəcəyini söyləyib. Sonda Azərbaycan Respublikası hökuməti və Pakistan İslam Respublikası hökuməti arasında Azərbaycan-Pakistan iqtisadi əməkdaşlıq üzrə hökumətlər arası birgə komissiyasının 7-ci iclasının yekunlarına dair protokol imzalanıb. Xatırladaq ki, Pakistanın Müdafiə İstehsalı Naziri Zobayda Jalalın başçılıq etdiyi nümayəndə heyəti Noyabrın 29-dən Dekabrın 3-ünədək Azərbaycan-Pakistan birgə komissiyasının 7-ci iclası ilə əlaqədar ölkəmizdə rəsmi səfərdə idi.